Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Lənkəranda bədbəxt hadisə baş verib. Lent Azınapaya istinadla məlumatına görə, hadisə axşam saatlarında Lənkəran Dəmiryol stansiyasından bir qədər uzaqlıqda yerləşən ərazidə qeydə alınıb. Lənkəran şəhər sakini, 60 yaşlı vəfadar Hüseynoğlu Həsənov Bakı istiqamətində hərəkətdə olan Milli Oftalmologiya Mərkəzinin səyyar qatarının qoşulu olduğu elektrovozun altında qalıb. O aldığı xəsarətdən hadisə yerində ölüb. Faktla bağlı Lənkəran rayon prokurorluğunda araşdırma aparılır.